Salam aleykum, hardayam, qovdayam. Bir dənə təzə, Bakı Kupçalı düz yolun qırağında 5 otaqlı ev çıxıb, 5 otaqdır ya. Nə evdən tanış olaq, qiyməti də yaxşıdır, plus da kreditlərində. Kredit də var, nağdı da var. Bir dənə buradan gəldi, bir dənə burada dedisk otağımızdır. Balaca, bir dənə dedisk otaqdır. Ümumilik də 5 otaqdır, həyəti də genişdir, evin də kupçası var, torpağın da kupçası var. Bir dənə burada qəşəy zalımızdır, ev qoşadaşdır, kürsülüdür, qazı, suyu, işığı hamısı var. Qiyməti də normal qiymətdir, qiymətini deyəcəm, bu otaqlardan tanış olaq. Ölçülər normaldır, şəxsi tikili evdir, düz yolun qırağıdır, istəsin həyəti də var, gələcəyinə obyekti artıra bilərsən, düz yolun qırağı olduğu üçün gözəl variantdır. Buradan da gəldik, bir dənə də burada yataq otaqdır, bunun ölçüsü normaldır. Qiyməti. Kreditdən də var, dediyim kimi, nağdı da var. Qiyməti. Bakı kupçu olduğu üçün əlində 15 min yad olsa, banka da yararlıdır. 15 mindən götürə bilərsən evi. Bankda istəsin, bank yolluyacaq. Amma belə daxili kredit nə istəsin? 32 yad versin, qabağıcaq, o kişi qiymət düşəcək 55 minə. Nağd 52 min manatdır. Buranı baxdınız, bir dənə burada gəldi mətbəxtdə, mətbəx evinin içində qalacaq. İstəyə uyğun bütün əşyalar da qala bilər, yəni puluna minnətdə. Nə istəsə saxlaya bilər, burada hamam sanuzelidir. Tam təmirdir. Buradan da gəldi, ya mətbəx mebeli görsədə, aksesuarlar yadı hamısı üstündədir. Buradan da gəldi, burada da bir dənə qaranlıqda gəlmişəm çəkməyə. Gecə ilə çıxdı, dedim gecə ilə gəlim çəkim. Yəni, qiyməti normaldır, əlində 15 min yad olsa, yəni ala bilərsən. O qabağında belə də həyat var, plus obyektində yer saxlayıb. Yəni, burada bir dənə belə həyatı var, üstü paket evdir. Yəni, bura öz qabağın plus yuxarısında da bir dənə obyekt tikmək üçün ayrıca özü yer saxlayıb ki, yəni burada obyekt artıra bilsin də. İstəyə uyğun Bakı kupçası olduğu, kupçası sənədləri tam qaydasında olduğu üçün o bir dənə belə düz yolun qırağıdır. Dəşəyimdən obyekt düzəldə bilərsən. Buradan qapını qoydun, yəni belə maşın girir, plusdakı obyekt kimi, hə, obyekt kimi artıra bilərsən. Əlaqə saxlayın, yoluna qoyan qiymətinə görə gözəl variantlı sağ olun.